Bugün gərək hər anımız vətən desin. Qılıncımız, qalxanımız vətən desin. Ölənlərin əvəzinə qalanımız vətən desin. Vətən desin qəlbimizin hər duyğusu, hər vurğusu vətən desin. Fərqi yoxdur harda olaq. Zamanımız, məkanımız vətən desin. Çox yatdıq, çox mürcülədik. Qoca millət, mürcülədik qoşa-qoşa. Dağlarımız oğurlandı. Çaylarımız, göllərimiz oğurlandı. Düzlərimiz, çöllərimiz oğurlandı. Oğurlatdıq. İndi saysaq saya sığmaz. Daha nələr oğurlanıb? Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Qoca millət, hər andımız, amanımız, əgər varsa zərrə qədər imanımız, imanımız vətən desin. Hər yaxşımız, yamanımız vətən desin. Sevgili vətəndaşlar, sələm. Sələm deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarıma, Azərbaycanlara, Azərbaycan uğrunda çalışan oğullara, qızlara, bizə düşüncə verən müəllimlərimizə, bizi boya başa getirən mühriban atanlarımıza, sevgili vətəndaşlarımıza, Güney Azərbaycanın qapı qapısına, qarış qarışına, baxış baxışına sələmimiz olsun. Dünyanın hər tərəfində olan bacılarımıza, qardaşlarımıza, və ömürlərini vətən üçün, bizim üçün, millətimiz üçün, taleyimiz üçün zindanlar köşəsində keçirdən qeyrətli bacı qardaşlarımıza və onların yolunu gözləyən dəyərli ailələrlə. Günəz televiziyonundan yayınlanan Ocaq proqramının bir ayrı hissəsindən qulluq şansımız vardır və bu şansın davam etməsi gerçəkdən çox dəyərlidir. Çünki hər daim bizim üçün tək qibləmiz olan vətənimizdir və onun tək mənəviyyəti olan dəyərli millətimiz ya sizsiniz. Həyat o zaman ki, durğunluqdadır, insan çox darıxar. İnsan deyər ki, dərdim olsun da, amma təkrarı rakid bir həyatım olmasın. Əgər qərar olsa ki, insan səhər yuxudan dursun, hər günkü işlərini görməyə getsin və yenə qayıtsın, gecə başını qoyub yatsın, yenə səhər dursun, getsin, eyni işlərini görsün. Bu, insanı çox yorar və insanın hətta ümidini əlindən ala bilər. Siyasi əllər və düşüncələr, düşüncə deyincə sistemin ağlayanı, istərlər ki, bir milləti yıxsınlar, onu rükuda soxarlar. Çünki hərəkətli olan bir millət, hərəkətdə olan bir millət diri bir millətdir. Və diri bir millət hər bir şeyi görər, görməyə qadir olar və ona heç kimsə o rahatlıqda baskı yapa bilməz. Artıq belə nəzərə gəlir ki, doğrudur, bizim də həyatımızda, vətən həyatımızda rakidlik çox-çox yaşanıbdır. İnsanlar çox yorulublar. Tekrar həyat, tekrar dərdlər, tekrar ittifaqlar, oyunlar, hər bir şey tekrar olubdur. Amma belə nəzərə gəlir ki, yavaş-yavaş bir sürü ittifaqlar düşür ki, bu rükud sistemin özünün əli ilə, yəni etdiyi yanlışlara görə qırılmaqdadır. Artıq keçmişdəki siyasi durğunluq, yəni camı qırılır. Həyat cəhənnəm qazanı kimi qaynayır və hər tərəfdən bir səs çıxır. Hamının hər kəsdən gizlətdiyi üzü eşiyə çıxmaqdadır. Siyasi durğunluq qırılsa da, həyatımızın içindəki ictimai durğunluq hələ qırılmayıbdır. Mən arzu edirəm ki, o durğunluq da qırılsın. Deyərlər ki, insan çətin gün görsün, çətinliyə düşsün də, amma
Yani sessiz oturup hiçbir iş görmeyecek bir durumda olmasın. Bu çok çetindir. O kesleri ki zindana düşüpler, onlar bilirler ki bila təkliflik hükmün sadir olup da cezası belli olmasından daha çok çetindir. Birden bir adama 10 il zindan veripler, o bir defa bilir ki her gün bir xət çekir ve o xət o 10 ilin ömründen azalır. Ama adam ki bila təklif belli der ki ne olacaktı zindanda oturupdi ve hele hiçbir şeyden haber yoktu. Onun yaşadığı zindanda keçirdiği her bir günü havasına gedir. Bilmir ki bu sonrası necə olacaq. Və bila təklif olduğu sürəcə nə qədər zaman çəkir çəksin, bunun üçün cəza günləri sayılmır. Və çox çətindir. Bugün həndəvərimizdə düşən olaylara baxdığımızda artıq bəzi insanların İçlərində yaranmış sualları cevap tapır. Əlbəttə o insanlar ki, araşdırırlar, agah insanlardırlar, oxuyurlar, bilirlər, ilgilənirlər dünya mövzuları ilə önə, yəni özəlliklə Azərbaycan məsələsi ilə ilgilənirlər. Onlar həndəvərimizə düşən olayları anlaya bilirlər. Düzdür, siyasətin elə çirkin və buruşuq üzü vardı ki, hətta o insanlar ki, yəni siyasi ilumu bilirlər, onlar məsələn oxuyublar, araşdırıblar və təcrübə sahibidirlər. Onlar da eləyə bilməzlər, tam olaraq məsələn ittifaqlardan bilsinlər ki, bu siyasət dəqiqən nəyi işarə edir və hansı yönə doğru gedir. Çünki biz necə deyərik ki, ağıl ağıldan hökəmdir. Siyasət millətdən daha çox bunu anlayır. Və onun üçün o gücü kullanır. Yəni, fərqli-fərqli düşüncələrin bir araya toplanmasından, fərqli-fərqli beyinlərin birlik etməsindən doğulan şeytanyana olsa belə bir fikir ortaya qoyulur və heç kimsə onun nəyi təsarladığını, nəyi nişana getdiyini, amacı nə olduğunu bəlli edə bilmir. Heç kimsə bunu anlaya bilmir. Ola bilər istisnai insanlar baş tapa bilirlər ki, məsələn bu oyun ki bizim dövrəmizdə oynanır, bunun əsas qəziyyəsi nədir? Amma hər adam bunu eləyə bilmir seçsin. Çünki oyun sabit bir oyun deyil. Yəni daha öncədən insanlar həmişə belə fikirləşərdilər ki, daha öncədən güc sahibləri otururlar, kağız üzərində yazırlar ki, biz bu işi görəcək, filan kəslər belə cavab verəcək və biz belə eləyəcək, belə, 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 belə sonuncu bura varacaqdır. Və insanlar onu hədsi vurmağa çalışardılar, istərdilər ki, axtarsınlar, ağıllarını işə salsınlar, desinlər ki, bu necə olacaqdır. Amma əslində siyasi oyun və siyasətlərin oynadığı oyun o modeldədir. Çox güncəl bir vəziyyətdə oynayırlar və açıq oynayırlar. Yəni, hər tərəfində bir alternativ buraxırlar və məlum dər ki, hansı alternativi qullanacaqlar. Yəni, işin qabağa getməsi necə gedəcək, o oyunun hansı yöndə oynanacağına qərar verir. Onun üçün onu hədsi vurmaq çox çətindir. Bir qardaşımız qabaqcalar yazmışdılar ki, bəzi insanlar deyərlər bəs ki, əbərqüdrət ölkələr, məsələn, silahların çox olduğu üçün əbərqüdrətdilər, ya pullarının çox olduğu üçün əbərqüdrətdilər, güclərinin atom çox olduğu üçün, atom gücünə sahib olduqları üçün. Doğrudur, bunlar dəxildilər əbərqüdrətlərin gücündə, amma dəyişik gəlişmiş ölkələrlə, əbərqüdrət ölkələrlə, orta ya aşağı ölkələrin fərqləri tədbirlərindədir. Gəlişmiş və əbərqüdrət sayılan, güclü ölkə sayılan ölkələrlə orta ölkələr, yəni normal ölkələrin arasındakı tədbir fərqi budur ki, dünyadakı düşən ittifaqlara müdiriyyət edirlər. Bu mənada deyir ki, dünyada hər ittifaq düşür. Məsələn, bu qədimdən də belə bir düşüncə var idi ki,
Mesela filan ittifak filan yerde düşür ya indi burada düşür. Bu müstəqim Amerikanın öz işidir. Həmişə hamı istərdi ki, dünyada ya bir dənə şeytan yaratsın və desin ki, hər bir şeyi o görür, ya bir dənə qəhrəman yaratsın, desin ki, hər bir şeyi bu qurtaracaqdır. Bu, yəni, hamı üçün ən rahat yol idi və siyasətlər də bunu insanlara öyrətdikləri bir hədəf əsasında idi ki, qoy insanlar ən rahat yollara alışsınlar, ən rahat model fikirləşməyə, nəticə almağa alışsınlar ki, hətta fikir eləmək haqqında belə tənbəl bara gəlsinlər, özlərini çox zəhmətə salmasınlar. Onun üçün hamı belə düşünür ki, hə, bunu yəhudilər belə eləyiblər, ya amerikalılar belə eləyirlər, ya bir qudrət var filan kəs belə eləyir. Amma əslində eləsi deyil. Məsələn, dünyada baxılır hər millətin, hər ölkənin içində gedən ittifaqlara, olaylara, o ölkənin içində yaşayan insanların ruhiyyəsinə, siyasətlərin modelinə, qanunlarının vəziyyətinə, qanunlarının necə orada yerində oturub-oturmamasının durumuna və ona görə o olaylar ki, ittifaq düşür, onlardan müdaxilə edirlər. Məsələn, məntəqədə aşırı İslamçılıq yaranır, istedad var buna, baxılır, görür ki, bəli, bu ölkələrin içində insanlar aşırı, yəni, məzhəbə, dinçiliyə hələ maraqları vardır. Ya bundan eləyə bilərsən ki, bir işlər görəsən. Güclər gəlirlər, bunu müdiriyyət edirlər. Necə müdiriyyət edirlər? Biri silahını verir, biri, siz ki, başlamışsınız bu işi görürsünüz, öncə buradan deyil, buradan başlayın, görün, deyir. Biri bir tərəfdən başqa bir şeyini verir, biri bir tərəfdən başqa önərlərdə bulunur və hərə öz mənfəətinə çalışır bu dünyada. Bütün ölkələr öz mənfəətlərinə düşünür, öz mənfəətlərinə çalışırlar ki, gücləri çox olsun. Sadə ölkələrdə o ölkələr ki, hələ o vəziyyətdə və o gücdə deyirlər, onlar da oturarlar, baxarlar böyüklərin ağzına, görsünlər ki, kim nə deyir, kim nə demir və hər şeyə sadə baxarlar. Deyərlər ki, bu günləri bizim qabağımızda duran o adam ki, bizə daş atır, güllə atır, o bizim düşmanımızdır və bizim boynumuza düşən borcumuz odur ki, təkcə ondan döyüşək. Elə bir ki, bir insan bir dənə ehtiyat mərkəzi açır, İstəyir ki, mütəddəri orada dərman eləsin. Amma heç buna fikirləşmir ki, ehtiyadın kökünü qırmağa çalışsın. Ehtiyadın, yəni, başlanmasına səbəb olan əllərlə savaşsın. Məvaddim xəttirəni ölkəyə soxan insanlar əllər və güclərlə savaşsın. Bəlkə də buna fikirləşəndə görür ki, çox çətindir, deyir ən azından, qoy, o olmasın, bu olsun. İndi də bu həyatın içində bir çox şeylər dünyada güclərin əli ilə kontrol olmaqda ya hidayət olmaqdadır. Amma hidayət olması tamamən onların əlində deyil. Onlar sadəcə müdiriyyət edirlər öz mənfəətlərinə görə. Ola bilər ki, bir anda bir ölkəni ki, məsələn, başqa bir ölkə onun içində dəxaləti var deyə bir işlər görür ki, mənfəət qazansın, milləti təslimata başqa bir iş görə və o zaman onlar baxalar görələr ki, burada başqa bir hərəkət yarandı, onlar siyasətlərinin modelini dəyişələr. Çünki onlar üçün fərq eləməz ki, mənfəətdir. Ya deyir ki, sən gəl mənim püşanıma məndən paltar al, mənə pul qazandır, ya gəl məndən məsələn, nüzullu pular mənə pul qazandır. Ya gəl mənim dükkanım istə məndən, mən bahasına sənlə satım, gedib başqa yerdə dükkan açım, mənə pul qazandır. Fərq eləmir, o ki, tacirdir, o ki, ticarətlə məşğuldur, o hər şeylə alver elər, hər şeyi satar. Satar pis anlamda demirəm, amma hər şeyi eləyə bilər ki,
mənfəətə çəksin və özünün xeyrinə qutarsın. Bunu niyə deyirəm? Buna görə ki, bizim kimi insanlar bəzən otururlar öz-özlərinə deyirlər, indi ki də dünya güclərin əlindədir və onlar kontrol edirlər, bizim əlimizdən bir şey gəlməz ki. Oturaq, baxaq. Bəzi müsəlmanlar ki, məsələn, qədimdə mən görmüşəm elə bir insanlar, deyirlər ki, indi ki Allah bizi yaradıb, alnımızın yazısını da yazıbdır, təqdirimiz də bəllidir və Allah hər bir şeyi bilir. Yəni, biz Allahın istədiyindən çıxa bilmərik ki, onun dediyi olacaqdır, bəs mənim zəhmət çəkəndə, çəkməyəndə Allahın dediyi olacaq hər halda. Əgər Allah mənim təqdirimdə yazıbsa ki, bu professor olacaqdır və filan yerdə filan kəsin ürəyini dəyişəcək, bilmirəm, filan yerdə filan elmi yayacaq, filan yerdə filan insanlara xidmət eləyəcək, ya filan yerdə bu qatil olacaq, ya uğru olacaq, ya filan kəs olacaq. Bəs o zaman mən otursam da elə professor olaram, dursam, çalışsam da olaram. Nə işim var ki, duram özüm zəhmətə salam. Qoy elə oturum, Allah özü mənim professor eləsin. Oturar, sonra görər ki, ya nə professor olur, nə başqa bir şey. Oturub yerə yapışan bir insan oldu. Deyir ki, təqdir o şeydir ki, sən istəyirsən. Sən özündən göstərdiyin hərəkətin əsasında attığın addımlarla özünün təqdirini yazırsan. Hər millət etdiyi işlərlə, attığı bütün addımlarla eləyə bilər, ölkəsinin təqdirini yazsın. Nə qədər də belə fikirləşsək ki, dünyada siyasət qolları çox güclüdürlər, onlar icazə verməzlər ki, biz belə bir iş görək. Siz deyirsiniz bəs ki, onlar bizə su iç edərlər, ya onlar bizə belə iş görərlər, yox. Heç kimsə bir millətin iradəsinin qabağında durmaq üçün yetərlicə gücü yoxdur. Heç kimin. Bunu artıq inanmaq lazımdır. Əgər bir millət bunu inanarsa, heç bir qorxusu qalmaz, və bir gün əgər olsa ki, millət himbir olsun, əl-ələ versin, qalxsın və bir istəyin əsasında vazkeçilməz, sarsılmaz bir addımlar atsın, onda fərz edək ki, siyasət bunların istədiyini istəmirmiş. Amma baxsa görsək ki, yox, bunların istəyinin qabağında durmaq zərərli çıxartar bunu, xeyirli çıxartmaz, oyununun yolunu dəyişər, fərqli oyun oynar. Bizə ki, oyun oynayacaqlar. Biz o yanlıqda olsaq oyun oynanacaq, bu yanlıqda olsaq oyun oynanacaq. Ən azından oyunun içində özümüzün qatqımız olsun. Başqalarının oyununun içində oynamaqdansa özümüzün yaratdığımız oyunun içində oynayaq. Bir var ki, sən heç futbolu sevməzsən. Hər həftə gəlirlər dostların, səni zorla götürürlər, aparırlar. Məsələn, qədim məşəl meydanı üçün bir meydan var. Aparırlar o meydanda, səni top oynadırlar. Sən heç sevmirsən. Hətta yavaş-yavaş örgənirsən və yaxşı qoleyi də dura bilirsən, top da oynaya bilirsən, amma ləzzət apara bilmirsən. Çünki o sənin oyunun deyir. Çünki sən o oyunu sevməmsən, sən o oyunu seçməmsən, sən o oyunun içinə yerləşib və seçilibsən. Bir də var gəlib deyəndə dostların ki, gəl gedək, hara gedək, de gedək topa, yox. Mən top oynamaq istəmirəm. Əgər istəyirsiniz, gəlin evdə məsələn şətrənc oynayaq, gül-gül oynayaq, qeyş-vurdu oynayaq, gizləmhanc oynayaq. Oyundur, fərq eləmir. Bunda insan daha çox ləzzət aparar. Bu iki, o oyunda oynuram ki, mən özüm o oyunu yaratmışam. Əgər bir millət də bir oyunun içində olacaqsa və təqdirində belə vardır ki, siyasətlərin əsasında hər necə olsa siyasətlər oyun oynayacaqlar. Ən azından oyunda müdaxiləmizin olması lazımdır. O oyunda qatqımız olmalıdır və taleyimizin heç olmaya yarıdan çox qismini özümüz yazmalıyıq. Dünya alver dünyasıdır. Hamı bizdən alverə girəcək. Bir var ki, gəlsinlər bizim torpağımızdan, bir quldurlar varlığımızı götürüb aparsınlar öz şəhərlərinə, öz yerlərinə. Oradan onlar başqa quldurları, onları satsınlar. Bir də vardır ki, elə onu biz özümüz satarıq da. Mənfəət heç olmasa geçər öz torpağımızın cibinə. Öz xeyrimizə qurdular. Da nə ki, Urmu gölü burada qurudular.
Tehran'da mesela isterler ki mesno bir su düzelsin, yaratsınlar ki orada susuzluk, güvertisizlik, yaşılsızlık olmasın, güzel olsun orası. Urmiya'da ne olur olsun Azerbaycanlıdırlar bunlar, tühdüler ve böyle. Hayatın kazanı cehennem kazanı kimi geynemektedir ve çox-çox səslər çıxırdı öyrəmizdə. Və dedik ki, hər kəsin gizlətdiyi üzü var, o eşiyə çıxır. Bir müddət önceyə kimi belə düşünürdü ki, bəlkə biz yanlış düşünürük. Bəlkə biz çox incidiyimiz üçündür ki, fikr edirik bəs ki, bunlar türk düşmanıdırlar. Bəlkə siyasət elə bir cür olubdur ki, belə görünübdür. Və bu bəlkələr imiş ki, hər daim Azərbaycanlıları, türkləri bağışlamağa məcbur edib. Hər daim türkləri daha çox fədakarlıq göstərməyə məcbur edib. Can istənilib türklər verib, qan istənilib türklər verib, toprağın içində türklər zəhmət çəkiblər, qazancı türklər veriblər, iqtisadiyyatı türklər dolandırıblar. Bu mənada da hər bir şey türkün əlində olub. Amma türklər hamıdan qabaq addım atıblar. Pay bölüşə yetişəndə isə ən ögey bala türklər olubdur. Sonra insanlar belə düşünür. Bəlkə bunların şuurunun azlığındandır ki, belə ittifaqlar düşüb. Bəlkə bunlar bilmirlər. Yazıqdırlar, bilmirlər də. Amma zaman keçdikcə fərqli-fərqli olaylar bahis olur ki, insanların əsas üzləri eşiyə çıxsın. Bugün də baxırıq, dövrəmizdə düşən ittifaqlarda görürük ki, üzlər eşiyə çıxır. 1385-ci ildə Xurdaddakı o cəryanlarda İran qazetəsində türkləri olan Tohin birinci və əvvəlin Tohin deyirdi. Onlar illər öncədən türklərə qarşı tohinlər, ihanətlər yürüdülürdü. Keçən görüşlərimizdə də Şəhriyarın Ələ Tehraniyə İnsaf Mikon Xərtoy Yamən şiirində etirazını görürük. Etiraz, əgər Şəhriyar o gün eləyib, o gün tohin olmayıb. Yəni, bu adam bir ömr onu şahid olub, onu görüb, bezib, yorulub, o yerə yetişibdi ki, deyib, qoy bu şeiri mən yazım artıq. Da bunlar çox sırtıldılar. Yer altı xəzinələri qazıb çıxardanda bastan şinaslar, məsələn, yerdən bir şəhərdən bir küzə çıxardırlar. Görürlər, bir küzədə üstündə gülləri var, bilmirəm, belə gözəldir. Gəlirlər bunu, məsələn, kərbunu çahar deyirlər, ya kərbunu çahardəh deyirlər, bunu bilmirəm. Elə bir formul var, onunla vururlar bunu qidməti. Bəlli olur. Baxırlar, bəli, görürlər ki, bu məsələn 4000 il bu küzənin qidmətidir. Heç kim deyə bilməz üçün bu küzənin qidməti 4000 ildir, bu torpaqdakı həyatın da qidməti 4000 ildir. İnsan sifridən yaşamağa başlayıb da o küzənin sənətini yaratmağa yetişənə qədər minlər ilginə sürər. 4000 il o küzənin qidmətidir. Amma bu iki insan nə zaman, nə qədər zaman yaşayıb ki, gəlsin, o sənətin sahibi olsun, o küzəni anlasın, o küzənin tərcahlığını eləyə bilsin, o küzəni yaradıb, o gülləri onun üstündə çəksin, bu da özünə görə bəlkə 5000 il zaman istər, bəlkə 10000 il onu bastan şinaslar daha yaxşı bilirlər. Şəhriyarın da şiirində əgər tohinə qarşı bir təpki görünür, bu mənada dər ki, Şəhriyarın şiirindən bu yanadır ki, tohin olur. Yəni, o gün Şəhriyar o şiiri yazmadan bir gün qabaq tohin olmuşmuş, Şəhriyar o şiiri yazıb və o gündən bu yanadır. Bəs neçə ildir Şəhriyarın şiiri nə zamandır? Məbdə tarix o gündəndir. Elə bir şey yoxdur, məbdə tarix o gündən deyil. Çox uzun zamanlardan İran sisteminin qurulmaq istədiyi zamandan
Rıza Şah'ın iş başına geçtiği zamandan beri siyasetlerinde Türklere karşı ve gayri Fars milletlere karşı tohumun yürütülmesi, kültürel baskıların yürütülmesi, asimilasyonun sistematik vaziyette yürütülmesi başlamakta olubdu. Başlayıp ve işleyip bugünkü bir duruma çatıbdı. 1365'ten sonra dəfələrcə yenə tohumlar devam etdi. Bütün filmlərdə bilmirəm, indi siz hər hansı sinema filminə baxdığınız içində hətmən rəptə olmasa belə yavaşcanə orada bir tohum, yəni duzsuzlansınlar deyə, öz aləmlərində məzəkələnsinlər, gülsünlər deyə, məzələnsinlər deyə bir tohum orada ya aşağılamaq kimi bir şey qoysunlar. İndi ya Türkə qarşı, ya hər kimə qarşı. Önəmli olan tohumun nəfsidir. Və o ruhiyyə ki, o sistemdə var. Ki, bu son zamanlarda da o üç yaramaz oyunçular, qolçaqlar ki, fitilə adındadılar, o qolçaqların tərqi ilə də olan tohin artıq milləti çox yordu. Da siz elə bir ki, cızığınızı açdınız və biraz çox sırtıldınız. Daha biz elə bir durumda deyilik ki, sizin hər daim tohininizi təmin edək. Hələ üstəlik bu ki, siz bizə dəfələrcə verdiyiniz sözləri tutmursunuz, yalan deyirsiniz. Prezident sizi seçilsin, gəlir Azərbaycana, yaltaqlıq eləyir, Azərbaycana yəni, dalqavı geçirdir, çapluşluq eləyir ki, nə olsun? Millət ona rəy versin, siz mənə rəy verin. Baxın, mən işə çıxdığım gündən etibarən Urmu Gölünün dosyası mizimin üstündə olacaqdır. Və anayasalarda 15-ci maddə ana dilinizə görə olan istəkləriniz və başqa milli istəkləriniz mənim dosya olaraq masamın üzündə olacaq. Bunu sizə söz verirəm. Amma millət həməşə belə nəzərinə gəlir ki, mən olsam onun yerində neynərəm, əgər mənim masamın üstündə olsa, yəni bu mənadadır ki, mən o masamın üstündəki dosyanı oxuyub, incəlik bu işi görəcəyim. Amma Ruhani və ruhanılar danışanda buna fikirləşərlər. O cümlə ki, deyirəm, elə bir cümlə olmalıdır ki, sabah o cümləyə istinad eləyəndə özümü, yəni, eləyə bilərəm, çəkəm qırağa. Mən demədim ki, bu işi görəcəyəm. Mən dedim ki, o dosyanı mizimin üstünə qoyacaq. Gəlin, baxın, o hələ də mənim mizimin üstündədir. Bu tohinlərin cəryanında artıq millət bezdiyi, yəni bu yaralardan dolay daha çox qızdı, hissləndi və ortaya çıxdı bu məsələ. Farsların göstərdikləri təpkiləri, öncə qorxuları, sistemin göstərdiyi təpkisi, öncə qorxusu, sonra sırtılması, sonra əlinə bir koz geçməsi, oyun çıxartması, sonra başlaması, yəni yeni bir oyun başlatması ki, bilmirəm, milli hərəkətdə belə bir ideoloji vardı ki, dinçi deyirlər, bilmirəm, imansızdılar, filandılar. Belə-belə sözlər ki, bunlar heç bir zaman Azərbaycan millətinə, Türk millətinə yapışmaz. Heç kimsə yapışdıra bilməz, çünki Azərbaycanın həm milli hüviyyəti bəllidir, həm dini hüviyyəti bəllidir, həm düşüncə hüviyyəti bəllidir, tarixi hüviyyəti bəllidir və heç kimsə bunlardan başqa bir şey bunlara mark olaraq yapışdıra bilməz. Hətta əgər siyasət əsasında bunu bir amaca yetişmək üçün istəsə əldə eləsin ki, o işə qadir deyil heç kimsə. İndi o yatışandan sonra, biraz yatışandan sonra ki, hələ etirazlar əlbəttə davamlıdır. Yazan qardaşlarımız, düşüncəli bacılarımız davam edirlər bu etirazlarını və davam etməyimiz lazımdır bundan belə. İndi dövrəmizdə də başqa yerlərdə, ölkələrdə ittifaqlar düşür. O ittifaqlara görə də yenə bunların verdikləri təpki çox maraqlıdır və türklərə qarşı olan, özəlliklə türklərə qarşı olan düşmanlıqları, köklü düşmanlıqları ortaya çıxır və danılmaz bir düşmanlığı göstərir hamı üçün. Əllərim soyuqdur. Qələmim bomboz. Üşüyür sözlərim kağız qışında. Yaxsa da könlümü dərdimin odu,
donubdur görkəmin yay baxışında. Necə ki donubdur etdiyim xəyal, necə ki donubdur ağzımda dilim. Qələmim yapışıb kağıza buz tək, cövhərim buz olub, yazmır qələmim. Qan yaşım aslanır baxışlarımdan, boyum bəs ucadır qorxuru dama. Yenə də qayıdır girir gözümə, yığdığı duzunu tökür yarama. Dizimin taqəti qolumun gücü, bu dusta həyatda kələpçələnmiş. Ümidim odulanıb kül olmuş daha, qəlbirim asılmış, külüm ələnmiş. Bir yana baxıram, ciyərim yanır. Bir yana baxıram, ətim tökülür. İnsanın insana edən cövrünə saçlarım ağarır, belim bükülür. Yetim bir millətin balasıyam mən. Yediyim zülmətdir, gördüyüm sitəm. Öcək bir zamanda yaman doğuldum, qorxuram, beləcə ölüb də itəm. Barı bu qələmim donmasaydı kər. Yaşayardım onda yazılarımla, bu yazım da qara geyinməsəydi, genə dayanardım arzularımla. Hər açıb baxıram, tutulur qəlbim, duyduğum nə varsa yalandır, yalan. Dustağa salıbdır düşüncəmizi, ışıqsız, deşiksiz, uzun bir dalan. Elə dikilibdir bu uzun dalan, çiyin-çiyinə də durmaq olmayır, hamı arxasında gələn dostuna istər-istəməzdən yolu bağlayır. Ömrümüz günümüz dərd-dərə keçir. Ruhumuz xəstədir, cismimiz əsir. Hamı öz halinə qalıbdır daha. Bıçaqlar özünün dəstəsini kəsir. Daha muzələrə qoyulur kitab. Daha loğazlara düzülür bilmək. Daha gecələrdə gündüzlər əsir. Burada gündüzlər də gecədir demək. Havamız soyuqdur, dərdimiz alov. Vətən yatağında can üstündədir. Fışqıraq çalır şəhərdə ölüm. Güney Azərbaycan qara gündədir. Əllərim soyuqdur, qələmim bumbuz. Üşüyür sözlərim kağız qışında, son sözüm, son közüm, sönüşür sözümdə mənim, xəstə vətənimin lal baxışında. Bəli, dedi ki, artıq olaylar bahis olur ki, millətimizə qarşı, türkçilərə qarşı yürüdülən və əfkarlarında olan düşmanlıq, içərlərində olan düşmanlıq ortaya çıxır. O insanların diqqətinə ki, belə fikirləşirlər ki, bu Azərbaycanlıların gəncləri, bir-birəmiz yalları bir az çox abartırlar, böyüdürlər məsələni. Nə türk düşmanlığı, qardaş? Farslar ittifaqən sizi hamıdan çox sevərlər. Məsələn, toylarında deyərlər, ye təlanı-i Azəri, ya oxuyanları çıxar, doxtarı Azəri oxuyar. Onlar sizi çox sevir. Amma əslində, sevən onlar deyil, biz onları sevmişik hər daim. Sevən sevənə pay verər. Pay onlardan deyil, bizdən onlara gedib hər daim. Hər daim türklərdən onlara pay gedib. Və bu, sevginin hansı tərəfdən gəldiyini bildirir. Bu gündə sevən insanlar küsüblər, çünki sevgilərinin verdikləri sevginin qabağında çirkinlik görüblər, pislik və düşmançılıq görüblər. İranın altyapı düşüncəsində olan türk düşmanlığı açıq-aşkar
nece ortaya çıkar. Yazarlar götürürler, yazırlar ki, mesela bir insanı ziyalı tanıdıkları bir insan yani. Bir yerde bir yazı yazmıştı ki, ben Azerbaycanlardan ve Türklerden, özellikle Tebriz Azerbaycanlarından, Türklerinden xahiş edirəm ki, bu meseleye dikkat eləsinler. Bakın, biz dünyadaki siyaseti anlamalıyıq. Heç bir zaman Rıza Şah faşist değildi. Rıza Şah sırf buna göre ki İran bütövlüyünü korusun, bir ölkə korusun ve bütün bir ölkə koruyabilsin diye bu kanunları keçib ve isteyib ki vahid bir dil koysun. Sonra onu gəlibdi, Atatürk ilə bir yere koyup müqayisə eləməyib, elbette eyni tutup onları ve deyib ki bax, eyni bu işi de Atatürk Türkiye'de görübdi. İndi normal bir insan gəlib bunun yazısını oxuduğunda və baxanda görəndə ki, buna görə də yazılır, bəli bu insan ziyalıdır, bu insan filan qədər dərs oxuyub, bu insan filan yerlərdə tanınır, onun yazısı ilə qane olur və qəbul eləyir. İnsan hisslərinin cavabını verə bilmir amma. Deyir, axı nə qədər bir dənə siyasət elə bir millətin məhvinə səbəb olar. İran bütövlüyünə görə əgər bu siyasəti yürüdübsə, gərək 3 il, 4 il, 5 il, 10 ildən sonra bu məsələ həll olmuş olaydı. Əgər olmur, yəni burada bir məsələ vardır. Heç bir zaman bir böyük maşının dolusu daşları bir-birinin üstünə yığmağına bir-birinə yapışmazlar. Onların arasına lazımdır ki, hətmən bir başqa bir material qatışsın, beton qarışsın ki, onları bir-birinə yapışdıra bilsin. O material, o beton ədalətdir. Ədalət olmayan yerdə heç kimsə bir-birinə yapışmaz və nifaq heç bir zaman o yerdən götürülməz. İndi Rıza Şah nə qədər faşist idi, ya nə qədər faşist deyirdi, bunları bıraxırıq tarixi araşdıranların öhdəsinə, onlar araşdırsınlar, onlar bilsinlər. Amma insan ağılla belə baxdığında deyir ki, bəs əgər gerçəkdən bir yerə yığmaq istəyirmiş, bu ölkənin bütünlüyündə, bu böyüklükdə bir millət var imiş, Türk milləti var imiş. Sonradan qondarma bir milliyyət çıxartmaq nəyin nəsi idi. Tamam, deyək ki, əgər bu türkü qursaydı, bir-birən məsələlər yaranacaqdı biləsinə və bu istəyirdi başqa bir dildə çıxarsın ki, heç ölkəyə qarışmasın, heç bir ölkənin siyasətinə qarışmasın. Bəs onda eləyə bilərdi, gəlsin, demokrasiya orada yerində otursun. Ən azından hər millətə icazə versin ki, öz dilində, öz kültürünü yaşasın. Ədalət olsun ortada. Və burada suallar, insanın içində oluşan suallar çoxlu inşaatlara çəkilir və başqa-başqa suallar ortaya çıxır. İlk burada belə nəzərə gəlir ki, əgər bu istəyirmiş ki, başqa bir dil qoysun, amma türk dili olmasın, bu niyəymiş? Burada bir mənfi imtiyaz alır burada. Ki, bu insanda, ya bu siyasətdə, çünki mən özüm etiqadım bunadır ki, Rıza Şah heç bir zaman tək başına bir siyasətin və bir fikrin, düşüncənin və bir zəkanın sahibi deyildi. O da başqa insanların, başqa siyasətlərin və güclərin təvəssü ilə yönəlilən birisi idi. Yəni, o rahatlıqda deyildi ki, bir dənə insan heç bir yerdən qalxa, dura gələ, bir dənə fikir sahibi ola, bu mümkün deyil. Ola bilər istedadlı insan ola, ola bilər əqıllı insan ola, zəkalı insan ola, amma bu böyüklükdə bir siyasətin içində girib də böyük bir işi görmək üçün
yeterince zekası olabilmez ve hiç kimse tek başına eleyebilmez. Tekce o değil, hiç kimse. Fakat istisna insanlardılar ki, eleyebilirler, bir fikir ortaya koysunlar ki, hamı ondan yararlansın. İndi burada mənfi imtiyaz niye alınır? Buna göre ki, bəli, burada ilk şüphemizi özüne doğru çeken bir Türk düşmanlığı var ki, niye Türk düşmanlığı istemiş olsun? Türk dili olsun. Sonra Türk dillilere ve başka dillere demokrasi vermediği için bilmirəm, ana dillerinde, ana kültürlerinde, öz kültürlerinde yaşamak icazesi verilmediği gene de bir düşmanlığı ve diktatorluğu ortaya koyur. Araştıranlar bunu bilirler ki, dünyada çok farklı bir şeylerdir ittifak düşür. Türk'e karşı olan dünya siyasetleridir o da. Türk dünyasının birbirinden ayrılması ve ayrılmasının isteğidir. Böyük güclərin tərəfindən. Türk'ün yarandığı imperatorluqlarından etkiləndikləri ve yaşadıkları öfkeleri ve korkuları içi vardı. Her daim bunları birbirinden ayırmaq siyasetleridir ki, bir pay düşür Türkiye, bir pay düşür İran siyasetinə, bir pay düşür Rusya bölgəsindəki siyasetleri, bir pay düşür Çin'deki siyasetə, Ərəqdakına. Ve Türk milletleri farklı yerlerde, farklı baskıların altında yaşayır. Azeri kelimesi ortaya çıkır. Bilmirəm, çoğu adam deyir, Azeri kelimesi kəsrəvi yaradıb, yox, kəsrəvin zamanından başlayıb, kəsrəvi yarada biləcək bir gücdə deyildi. Bu, daha çox böyük siyasətlərin tərəfindən yaranıbdı. Məsələn, Azeri deyilib, Qırqızlar deyiblər, Tatar dili deyiblər, Qazakistan dili deyiblər, Altaylar deyiblər, bilmirəm başqa-başqa yerlərin adlarını deyiblər və topraq, coğrafya adlarını dil olaraq dəyərləndiriblər və elə bir düşüncə ortaya qoyublar ki, Türk deyiləndə hər hansı bir ölkədə uzun zamanlardan sonra ancaq Türkiyə yada düşsün. İndi sən dünyanın harasında mən Türkəm desən, çox insan belə fikirlərini gələr ki, sən Türkiyədən getmirsən, yəni Türkiyə vətəndaşısan. Türkiyənin özündə danışdığında, mən Türkəm deyəndə əvvəldə belə nəzərinə gəlir ki, sən burada vətəndaşısan. Yox, mən Azərisən, yox, mən Azəri deyirəm. Mən Azərbaycanlıyam, Türkəm. Bunu demək istədiyində, məcbursan ki, hər insana bir kitab dərs verəsən ki, nə var, nə var, təhcə hardan gəlibsən, kimsən, haralısan. Bunu demək üçün bir cümlə əvvəzə bir kitab gələk insanlara söz deyəsən ki, yumurta düyünləyəsən, söz andırasan insanlara. Və bu, həmən siyasətlərin istədikləri və qurduqları, yəni yollar və buruşdurduqları işlərin əsasında bu ittifaklar düşübdür. Son zamanlarda Türkiyə hərimine izinsiz girən Rusiya uçağını dəfələrcə uyardıqdan sonra onu vurmaq zorunda qalır bildiyiniz kimi. Çünki qarşı tərəfinin kim olduğunu və fürsətlərdən necə faydalanmaq istədiyini yaxşı bilir. Bilir ki, vaz keçmək hər daim Türkiyə düşmanlıq edən Rusiya üçün böyük bir təcavüz fürsəti verəcək əlinə qazandıracaq. Və bu təcavüzün ilk addımını qırır. Hər şeydən öncə bunu demək istəyirəm ki, biz Fars şunizmi siyasətinin baskısı altında yaşasaq, Kuzey Azərbaycan, Rus baskısı altında yaşasaq, Türkiyə döyüşmüş olsa da heç kimsənin baskısı altında yaşamayıb. Türkiyədə artıq bir özgürlük olub türklükdə, və Türkiyədə bir bizim içimizdə olmayan, yəni bütövlük bir qurur olubdur. Yəni o qurura biz həsrət qalmışıq. Heç bir zaman o qururun sahibi ola bilməmişik. Fərd olaraq milli qururumuz olubdur. Amma bütövlükdə bir qururu bizə yaşamasına icazə verilməyib və biz hər daim baskı altında olduğumuz üçün uzun zamanlardan sonra bu hissi yaşaya bilməmişik. Bu qurur
çok önemli bir gururdu. Ve Türkiye'de o gurur hem sisteminde var, hem altyapısında var, milletinde var. Şimdi bu esasda Türkiye'nin durumu da Türk dünyasında bellidir ki ne kadar önemlidir. Bütün dünyada, o zaman için bütün Türk ölçeleri hamısı baskı altındaydı. Türkçüler, o kestleri için hüviyetlerini tanıyırlar, Türk olduklarını istiyorlar ve onu düşünürler. Onlar uzaktan uzağa da olsaydı Atatürk'ü yad elədiklerinde gözleri dolar, Türkiye'ni yad elədiklerinde Türk kardeşlerimiz diye gözleri dolardı. Ve Ruslar Türk kelimesi geldiğinde qadağa koymuştular. Siz Türk diyebilmezsiniz. İran sistemindese Türkçe tohin olurdu ve Azeri sonra Azerilerden üzr istenirdi. Yaman diyende Türk deyirdiler, sonra deyirdiler siz Azerisiz. Ve her yerde bir cür. Son zamanlarda bu ittifakın esasında baxaqca dünyada və başqa ölkələrdə və İranda kimlərin hansı üzü ortaya çıxır? Ukraynada bir dənə klip düzəlir. Türkiyənin uşaqlarına möhtəşəm bir Dombra muziyinin kullanışında gözəl bir sərgə işlənib. Ve çok güzel görüntülerine Türkiye'ye olan sevgisini Ukrayna bildirir. Türkçüler için Rusya ile her daim dövüşmekte olublar ve Rusya tarafından her daim baskıda olublar. Ukrayna için her daim Rusya tarafından tecavüze uğrayıp ve hemşe hayal kırıklığına uğrayıp ve onların tarafından zulüm sistem görüp. O da duygusunu bildirir. Ahirinde de Rusya yazıbdı ki, selam olsun Türkiye, yaşasın Türkiye. Bu da Rusiyanı ve Putin'i çok hırslendirip, narahat edibdi. Elbette hırslendirip deyende çok adam deyir, belki şahsi bir rəftar ittifak düşer burada ve gider yumruğla vurar onun gözünden ki, sen bana niye bu iş görübsen? Şahsi mesele değil, bu büyük bir siyasi hırslenmektir. Eləyə bilər onlar üçün biraz bir şeylərə də baxsın, bir xəzinələr də olsun ki, onlar onu gözə alaraq o işi görüblər. Türk ölkələrin bir çoxu tez danışıqlarında bunu bildiriblər. Əgər siz təhdid edirsiniz ki, bu Rusiyanın uçağını vurub və dünya savaşı ehtimalı vardı başlasın, ya Rusiya qalxsın, istəsin, Türkiyəni vursun, bizim mövzeyimiz Azərbaycanda özəlliklə bunu deyir. Bizim mövzeyimiz bəllidir və biz Türkiyənin yanındayıq, qardaşımızın yanındayıq. Bu tərəfdən İran sistemi qazetələrində yazır ki, Türkiyə otla oynayır. Bu tərəfdən yazır ki, Rusiyadan gələn Putin əlində bir Quran gətirir, verir ağıya və sözə bax deyilir. Deyilir ki, biz Suriyyə tətavuz üçün ya Əsədə kömək üçün getməmişik. Rusiya deyir bu sözü. Rusiya deyir bu sözü. Biz xanım Zeynəbin yəni qəbrini qorumağa getmişik. Biz İranda gedən İslamın tərzini sevirik. İndi ya Rusiya bunu deyir, ya İran deyir ki, Rusiya deyir. Bu tərəfdən də İran hey Türkiyənin haqqında danışır, hey Türkiyəni kiçitməyə çalışır, hey Türkiyənin durumunu İranda çox kiçik göstərmək istəyir. Amma İran niyə bu işi görür? İran kimə görür? İran məyə Associated Press-i ki, məsələn, yazdığı xəbəri bir nəfər dünyada onu sənəd olaraq tutsun, United Press-i mi ki, gəlsinlər, baxsınlar onu, gəlsinə sənəd olaraq tutsun, desinə, bu xəbərqüzarda bunu deyiblər. İranın xəbərqüzarısına heç kimsə nə güvənər, nə qəbul edər. Bu, özəlliklə İran içindəki türklərə bu sözü eşitdirmək istəyir. Və burada eşiyə çıxan cümlələrində türkə olan düşmanlıqları
iyi teşhir etsin. Elə bir imancılar özlərindən eşiyə verirlər televizyonda, qazetələrdə, internet saytlarında ki, bağırları çatlayır. Bunu göstərir ki, mütənəffirdirlər bunlar türkülərdən. Nifrətlərini o model artıq eləyə bilmirlər, gizləsinlər. Eşiyə çıxardırlar, hər hansı bir sayta baxırsınız, baxın, hər hansı bir qazetəni oxuyursunuz, oxuyun, Türkiyəyə aid olan olaylarını oxuyun. Görün ki, İran onu necə dəyərləndirir, sonra gedin, əsas xəbərləri oxuyun, görün ki, gerçəklər nədir. Türkmənlərə, kürdlərin tərəfindən olan baskıdan sonra, Türkmənlər türk qardaşlarımızdır bizim, deyə Türkiyə onlara deyir, biz dəstək verməliyik. Deyir, o Türkiyə ki, türk qardaşına dəstək verməsə, artıq o manqurtdur. Bizim boynumuzun borcudur ki, qardaşımıza dəstək verək. Necə ki, bugün Türkiyənin deyir, başı ağrısa, başqa ölkələr deyir ki, biz ona dəstək verərik. Hələ bunlar siyasi məsələlər bir tərəfə, İranın özəlliklə göstərdiyi mövzeyi və göstərdiyi düşüncəsi burada Türkiyə qarşı olan düşmanlıqdan ibarətdir və bu iyicə eşiyə çıxır. Və bu iki deyirlər, biz Azərbaycanları sevirik, Azərbaycanlar, milləti qəyur, Azərbaycan qəhrəmanlar bizim ürəyimizin ən sevdiyimiz yəni yanlarıdırlar, tərəfləridirlər. Burada məsələ də ortaya çıxdığında bəlli olur ki, yalan deyilmişlər və bu günə kimi əvvəldən sonuna qədər həm İran yəni sistemi, Fars sistemi, həm Rusiya sistemi, Hər daim Türkiyə düşman olublar, olurlar, olacaqlar da. Qarabağdan bəlli oldu. Suriyadakı türkmənlərin başına gələn bəlalardan bəlli oldu. Və Azərbaycana qıldıqları öz aləmlərində çizdikləri nəxşələrdə də bəllidir ki, onu da zaman gəlincə ki, ümid edirəm, heç bir zaman dünyada savaş olmaz. Əgər elə bir şey də olarsa, o zaman yenə insanların nə qədər çirkin üzləri ortaya çıxar. Ki, ümid edirəm, heç bir zaman bəşəriyyət o çirkin üzləri görməyə şahid olmasın və heç bir zaman elə çirkin ittifaqlar dünyada düşməsin. Həməşə barışda, həməşə gözəllikdə, ədalətdə yaşayan insanlarla paylaşmağı başaraq. Keşke dünyada ədalət təkcə sözü danışsa. Gələn görüşək kimi, sağ qalın, səlamat yaşayın. Həmişə Azərbaycanla qalın, Azərbaycanlı qalın. Siz yaşayın, yaşasın ulu Azərbaycanımız, yaşasın Azərbaycan.